Baxaq görək nədir, dəymir. Salam Kemal xan, biz yaxşı, siz yaxşı. Səliqəli tarot qadın. Deməli, bax, birincisi bu, hamımızın istədiyi paltar. Gəldi zakazlar. Bax bu. Bu, bilirsiniz nədir, günah gəl saxla qızım. Gəl. Nə qədər dedin, sey tələsirik, izahsız olmur, deyilmə qızım. Tafta, tafta 6. Üst makaron açılır, 42-dən 52-yə can olur. Bax belə, bu da kəməridir, imişoku, rezinkalır, imişoku da rezinkadır ya. Görürsən, bax, knopperna. Dartdıqca dartılır. Bəzən olur axı kəmərlər olmur xanımlara, düzəldirik onları, amma bu bizdə satıldı, 3 gün içində qutardı. Zamokla, təmzimlə, ax, bağla, dəhşət gözəl maldır cavan qızlar. Gənc xanımlar üçün çox qəşəkdir. Bunun bizdə rəngləri də olmuşdu. Karişin rəngi var. Karişin rəngi. Boy görünür, hə, təqdim bəli, bəli. 42-50 bədər. Gəlib şu qarası hələ ki. Belə boydur. Qəşəkdir, bəli. Hə, boydur. Belə getsin. Sonra, belə bu nədir, ax, qara? Əsə gözəl pişirilmiş. Hə, bu nədirsə? Qəşəyə malı olur, cürəsizsə o, sən də malı tanıyarsan. Sən də malı. Özü əyəndə axan malıdır ya, ona qədəyək. Qəbəyə şöhrəsi. Nə gözəldir bu da, kokteylini belə ipək atlasdan. Hə, çox qəşəyə, koftasıdır, koftadır. Həm kokteylini deyərdim, həm gündəlik deyərdim. Kofta böyle, deyən qızım. Bunun... Altının markası da bu qabağı açıqdır belə. İçində bunun... Maykası var, topik var belə. Qəşəng maykası var, materialı xaladok. Belə qəşəyə markası var içində. Qəşəyə kostümdür. Tut yubqasının altına baxaq. Yəni, yubqanı tut, bunu mən düzəldim. Mən 42-dən 52-yə cən ölçüdür. Atlasdan qəşəyə ağqara. İlabla ayrı-ayrı da giyinmək olur. Yəni, yubqanı başqa kofta ilə. Koftanı başqa yubqanı, bax belə. Kombin eləmək olar. Çox gözəldir yazılar. Təşəkkürlər. Yəni, əyində axan bir maldır da xanımlar. Aha, pəncə şalvarlarımız var, amma bu günləri qutu canımızdır. Hə, bir nədənəsə gəlib görək bu nədir? Həm ziyafət, həm gündəliyə yaxşı olar, Kemal xanım, salamlarım. Əlini göstərim, 52. Fərqi yoxdur. Yaxşı paltar. Nə yaxşı paltardır bu da? Elə pey atlasdan olan modeldir. Atlas hanımlar haqqında olacaq. Onların ifuşidir. Instagram və ölçülərimiz də böyükdür. Çox qəşəng printi var. Çox da gözəldir. Hər yerə giyiləsi bir modeldir. Bəli. Əslində kostyumumuz gəlib. Aha, bitmişdi və yenidən gəldi. Vallahi qırmızı kəməri də var, əyə. Qiyməti bəlli deyil. Nə qəşək kəməri də var onun qırmızı maraqlı. Ən sevilən kostyumumuzu xanımla bitmişdi və yenidən gəldi. Hansı cəyinin ölçü və qiymətlə maraqlanmışdırsa, ekran çəkin, Instagram və WhatsApp-dan atın, mən WhatsApp-dan almaq edin. 250 nəfər məndə izləyici var səndə, nə qədər izləyirdi? Belə güzgör paltarı çıxıb. Ay, nə qəşəyindir. 50-dən 60-a can. Super bir modeldir. Göstər, baxsınlar. Baxın, göz atanlar. Hamısı bizə ikinci mərtəbəyə gəlib bu məhsullarımız. Bəli. Baxın. 300 manatdır. Bəh, bəh, bəh. Nə gözəldir. Bax, 50-dən 60-a can. Gör, nə boydadır. Ay, maşallah. Oysa bir dənə nosu var da. Nədir nosu? Xoşuna gəlməyən odur ki. Aha. Bax, setqadır da bütün. Hə, olsun da, onu istəyən xanımlar üçün də bağlayarıq. Yox, onu bağlayarıq da. Qollar üçün mən narahat deyiləm. Əgər kimsə yuxarı sizə üçün narahat olsa, bərzilərimiz var, onlarla həll eləyəcək. Yəni, kilolu xanımlarımız sizi gözləyir. Bir dənə paltara baxın, uçuyor qızlar. Ətəyinə baxın. Qəşən paltar. Ətəyə süperdir. Bax belə. Qolları nə gözəldir yazıl. Axşamınız xeyir. Podiumçular, möhtəşəmsiz qurban olur. Möhtəşəm olasınız siz. Sağ olun, əziz. Bir dənə də kostyum seçmişəm. Aha. Mən başa düşücəyə söz yoxdur, yox. Sən seçmişsənsə yaxşı olar. Dəhşət gözəl bura. 42-si də var, 46-sı da var, Sevda xan. Yenə də... Üçün nə gözəlim oldu. Ay, nə qəşəkdir. Bunu, hə, dəhşət. Bu, elə bir İtaliyadan getdim, sizin üçün gətirdim. Elə bir dəhşət gözəlim oldu. Sport dəstərimiz var. Gözəldi olmur. Amma bir gözəl kostyumdur bu. Topuşun əynində görün. Amma gəlib öz əynimizdə də görərsiniz. Nə indi?
Adam var, malı bir dəm indirir. Bak, indi bu göyçeyin de eyninde bir bakın yemek koyun. Ay, ne geçeydi. Bu da yukkasıdır. Çok modludur. Niye? Yok, çok dəmlidir. Çatar, alarlar, giyerler, bilmirəm, bak, belədir. Çok razrezi de bak, nastroyeniye göre razrezi təmlidir. Nastroyenimiz yaxşı oldu. İndi bizde bugün yorğunçuluğundan nastroyeni yoxdur. Sizde həmişə olsun, bak, bunlarla da oyna. İstəyirsən belə aç. Elə qatlı xanımlar. İstəyirsən biraz çox yedin, altdan bak, aç belə, balans ver. Bak, belə. Dəhşət gözəl. Ne bileyim, baxın da. Super fəsimdir ya, xanımlar. Qaçırmayın bu fürsəti. Hə, Türkiyədə çox təriflədilər ki, elə mal, belə mal dedim. Yoxa biraz metalist carcabı idi. Gəl biraz ortaya. Yox, bu daha belə evro stildi və deyərdim, çox qəşəng kostyumdur. Gənc xanımlarımız üçün. Bura təmsilini niyə yandırmırıq? Məlim, onu yandırmayın. Yox, işin olmaz. Bilirəm, düşdüysən, olsun. Ay da, ürəyim getdi. Qiymətin də deyən nə olar? Qiymət sabah inşallah. İstəyirsiniz bir dərdə 5 yöfədə göstərim. Əlim, yox, məncə ehtiyac yoxdur. Çox sövqlü mallar gətirir. Təşəkkürlər Nara. Superdir, bundan mütləq alacağım. Mütləq qaçırmayın, gəlin götürün. Sonra ölçülər. Ümumiyyətlə, daha sövqlü şeylər istəyir də xanımlar. Hər cür malımız var. Ana nənə də var. Modnu modnitsa da var. Hər cür malımız var. Bundan da gətirdim zakazlar. Sifarişə gəlib. Beçerli kofta menden çok istiyorsunuz. Ben de Türkiye'de bundan geçen beçerli kofta görmürüm hele ki. Çok geçendi bu. Bu da ona uygun. Bak bu da yukkası. Bak bu da ona uygun yukka ayrı seçmişim. Bak bu süper satış görür. Atlaslı tut üstüne. Kaldır. Bak böyle. Bak ki atlaslı. Ha, tam bir kostüm kimi görsənir. Ne güzel. Ha, biraz yaxşı çek söz, ayrı çekme söz. Bacardığım kadar yaxşı çekmeye çalışıram. Necədir, baxın. Mən də istirəm xanımlara gözəl təqdim edim. Gəldi, bax, belə dantelinlə çox gözəl maldı. Çox gözəldi. Verda lüksdür, verda lüks. Bu nəyindir? Yazın görək, xanımlar, necədir? Bir dənə yaxşı paltar gəlib təzə. Bu xanım çox şirin dilli xanımdır. Mənə xidmət etmişdi, Tahirə xanım sən salamlayır. Təşəkkürlər. Çox gözəldi yazırlar, çox gözəldi. Mən də çox bəyəndim. Ne güzel don çıktı. Evet. Bir seti de var, yaraşır katruna. Vintage stildedir. Zamuklandı böyle. Ümumiyyətlə, printin özü çok maraqlıdır. Evet, böyle oturan paltarda içtiniz. Sakura, Japon paltarı. Japonski platya, öyle Japon stilinde qollar, Japon gülleri. Motive Asiye'ye yüklenip böyle bir güzel köklenip Asiye'ye güzel de paltardır. İlahi xanım, vetrovka var 46, əlbəttə ki var. Lənkərandan podiumçulara salamlar var. Super, təşəkkürlər, biz de sizi salamlayırıq. Fikirləşirik ki, bir 5 seri də sataq, 10 seri. Bakın yarısı paltar olsun. Məlim, onun böyük ölçüsü qaldı. Gəldi də, hələ o kişi üçün, yoldaşı üçün. Yoldaşını çox istəyən müəllim. Gəldi də yenə. Kim istəmişdi gəlsin. Papatya var, hal-hazırda da indi. Bunu əla işləyirik, yararlı bilərsiniz. Super, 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 teşekkürler. Çok bagat var. Kəməri de var. İstəsəz takırsınız, istəməsəz takmırsınız. Bu kürəyidir biləsiniz. Setlə qaçdı, setlə. Yenə eyni özü çok qəşəng qalır. Mən onu da gəldim, da göstər, görsünlər. Baxı xanımlar, demiş akıda var. Çok qəşəng. Payatlasdan olan, belə sadə, düz modeldir. Qəşəng də printi var. Aha, neçədir bu don? Bu donun qiymətini bilmirik. Digər donumuz isə 110 manat olmalıdır. Bir səhələ hansı maldır? Muradda 5 rəngi var, o maldır. Mən bir rəngi gətirdim. Onlarda 36-42-di 5 rəng. Buradan Zagulbə səhifəmizi də podiumumuzu salamlayırıq. Böyük bədən 42-dən 50-yə. Nə qəşəngdir bu? Çox qəşəng. Həbə bu da bunun özünün gülüdür. Çox qəşəng nejni gülü var. Burada gül kulturnudur. Ya bu şit güllərdən dövdür. Yo, nejnudur. O, valla 5 mahtıq koftalarda da gül vururlar bu dəqiqə moxdur. Amma bu o güldən dövdür. Fərqli donc. Hə, necə dilə abi içərinə? Çox bəyəndim içərinə kimi. Çox gözəldir. Qəşəng atlas şalvarlarla. Qəşəng. Ay, gözlədiyimiz şalvarımız gəldi. Kim istəyirdi Lahədən? Nə qədər adam istəyirdi bunu? Onu mənim mən çatdırıram. Bir ilini əzizimiz Lalə xanım istəyib.
Birini əzizimiz Lalə xanım istəyib Azərbaycan. Hə, gəldi Lalə. İlahənin nə qədər xanımları var bunu istəyib, sənin də hənin hazır. Bəli, birini bir İlahə xanım var, o istəyib. Yəqin ki, hər kəsə çatacaq qədər gətirir. Görünənlərdə var, onlara da deyir, bilsin nədir. Qat-qat şalvardır belə, qatlarla. Modlu bir şeydir, çox modludur. Əli, demə ki, onu bir seri gətizdirmişsən. Şalvar, bircə seri deyək ki, seri de bilmirəm. Nə qəşəyində ondur belə. Bizim bütün geyimlərimiz. Və üstünün də belə bir qəşəyin saruçqası var. Günah canlə, bu burada göstərək ki, işıq oradan vurur, ilahə də çəkə bilirsin. Burada bunu, aksesuarına. Bəh, aksesuarına bax onu. Aksesuarı daha da tamamladı. Çox bağlı. Bu olub yayda, göyü. Yayda bizdə yay versiyası olmuşdu. Məlim, bunun bizdə şalvarlı dəsti də var. Yox, yox, o başqa şeydir. Aslı o. Eyni bu şeydə. Bunun şalvarlısı da var. Bu da onun qiyməti. Bu da onun qiyməti. Bilmirəm ki, sabaha inşallah. 200 manat olardı. 2 dənə aldı da, 100 üstü aksesuarı ilə 100 də aldı. Super krep parçası var. Xeyr, bizdə ölçülə 42 dənə var. Ayrı-ayrılıqda da giyinib kombin edə biləcəksiniz. Bu nədir? Bu da qəşəy bir tək koftamızdır. Yox, bu tək kofta deyil. Bu dəhşət mavi, yan deyirlər. Aha. Bu, dondu. Bu, Figaro. Bəh, bəh, bəh. Bunun brilliantına bax, tək qaşına. Tək qaşa bax sən. Ver də həmişə fərqlənir də. Çox sevdiyim bir firmadır. Bu 42-dir, 42. Bunu bir dəhə 44-ün altındaydı bax. Görsünlər ki, bu nədir. Aha, bu da bunun. Bu belə bir neçərli paltardır, sadə var, belə qəşəyli neçərli platyadır, heç nəsiz. Bu da onun üstündən balerosudur, Karolevski. Bu bilirsiniz nə üçündür? Brilliantlarımızı göstərmək üçün, sadə heç nə yoxdur, daroşka taxırsınız bura. Tək qaş, brilliant, kaliyə, bolba. Bax, elə bir şeydir ki, zərli qaşlı paltar üstündən daş qaş qiyinəndə yaxşı görünmür. Sadə bir şey üstündən kimin böyük ziynət əşyaları var, onları belə deyim, önə gözə çıxartmaq üçün sadə bazadır da ilahə bildim. Çox qəşəkdir. Şəfiqə xanım, əzizim, siz bizim WhatsApp nömrəmizə yazın, qızlar ayırsınlar sizin üçün, ya da direktə yazın, mütləq ayıraqsa qarşında. Aha. Nəfəs alırsan, it yanırsan, başda gezməyə bax belə, açsın. İndi bax, başda indi belə gez. Gəzim. Hə, nəfəs almadın. Bıraxma. Bıraxmamışam. Bax, saxla, bıraxma. Ay, sağ ol. Baba, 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 gözəllik. Aha. İndi nəfəsi bıraxma. Nə qəşəng. Yox, bıraxma. Bıraq. Nə qəşəng yaraşdı sənə. Hədə. Xeyirli olsun, tez satılsın. İnşallah. Tez satılsın. Təşəkkürlər. Axşamınız xeyir, İradə xanım. Tez zakazlar gəldi, ay gözəllər. Bir günə qutardı. Dünən canlıda göstərdik, bugün qutardı. Dəhşət gözəl paltardı. Ne de bunu da giyinər görərsiniz. Bir ölçü mənə, beşi tam mənə qızım. Bir ölçü de sen giyində. O ne ölçüsü lap balacadır. Biz şirin kızdı bu məlində. Nedənsə paltarlar hoşuma gəlir. Gəldi bak firminli paltar. Firminli paltar. Ətəyə bakın. Çok güzel ətəy var. Dəhşət paltar. Bir günə qutardı. Dürəm Mila göstərdi. Canlı da. Neçə qadın sıkın elib atıb sənə bunu. Onun üçünü mən göndərmişəm bugün. Hə, öyle bilən sen satmışam da. Onda elə bilən dükkandan satılır. Birini sən satmışsan, birini dükkandan satılır. De, budur da, Modnitsə paltar. Karaliyeva paltar. Nəfəs alma. Almamışam, elə hep 42-sini giymişəm hətta. 42 niyə giymişsən? Mən də dirəm döşdə ardı. Ordi! Ardı, ardı, get dəyiş ola. Get dəyiş ola. Yormayaq məncə günayı. Ama ben niye saklamışam bugün modelimizdir de, bu da geldi. Ürəyim gedir, bu da onlar için mühteşemdir. Üç bucağ yaxası var, yumruk. Bu da belə bazlı, çok geçeydi. Yumruk tutarıb, üç bucağını getiririk. Üç bucağı getiririk, yumruk tutarıb. Üç bucağı gelip, yumruk tutarıb, yumru da geldi. Üç bucağı da var, yumrusu da var. Ha, belə bir şeydi. Krasofkalarla çok rahat olar. Güzel olsun. Gündəliyə gözəl bir seçimdir. Güzel, bədənə, laf göylərə. Hə, de, baxın da, bax. Şimdi ben böyüğünü giyindim. Hələ, mənə böyüdü də bu. Əslində, sənə bayaqdı, yaxşıydı. Böyle, bu böyüdü. Yox, bu böyüktü, bayaqdı, yaxşıydı. Bax, bu belə adam üçündür. Yekə. Kiloluq hanımlar üçün. Bilsinlər də, görsün, özünü görsün. Orada adam baxıraq, cəmat baxır, görsün ki... 300 nəfər məndə izləyir. Səndə nə qədər? 309. Ardası 610 nəfər izləyir. Bu nədir, müəllimədir, toydur, işdir, nədir? Hə?
Bu kokteyl nedir? Yox, nə kokteyl nə yedin sən ki? Nə bilim, bir ad günə gedir, bir nə bilim, məclisə gedir. Bu müəllimədir məncə, hə, Günay? Bir də gəl bunu giyin də. Elə burada giyin. Elə burada giyin, canlı gündəliyə də, işə də giymək olar. Bunu məndən kim istəmişdi, yazmışdı mənə? Hə, mənim bir gözəl xanımım var, o izləyirəmşə məni. Daraqayam Maya, yavaşı kurtku priniyos. Bu mənim keçən ki modelimdir. Bu il atıb mənə ki əlimə bunu görmüşdüm, almamışdım. Bu il mənim üçün gətir. Gəl baxsınlar. Vot. Nə qəşəngdir. Sənə deyirəm, bax da, gör kimi paltardır. Bu, gündəlik, qonaq evi, Chanel mirvari ilə. Ay, sağ ol. İşə, hər yanı. İşə, gündəliyə, hər yanı. Say, salam əzim. Qara donun qiyməti. Hansı qara don, para çıxın. Sport, sportun. Neçəyə də o satdığın? Sportu veririm, əlim. Yo, sport var, burası. Hə, 150 manatdır. Bu da gəldi, indi Günaya bu biraz yaxın. Vazgeçilməz butikim, nə gözəl bir Gülbəniz xanım. Xoşuna. Günaylıq döyür, amma da prosto görürüm. Salamlayıram hər kəsi. Yo, sənlik döyür. Yox. Yo, bu biraz evro stildir. Bu biraz belə, bir damcı Günaydan arıq, bir damcı da hündür. Mənim kimi də. Hə, sənə biraz sənə ola bilər. Biraz da, biraz mənə ola bilər. Nə oldu, bir şeydir, gözəl bir şeydir. Karofka açım da, saxla əlim qaldı yerdə. Aha, mən baxım, görəm. O vaxta qədər sən bunları bir də göstər xanımlara. O vaxta qədər müəllimə ünvanı deyil bir də. Hə, deyil. Hə, gəl yaxından de, məndə də istəyirlər ünvanı. Deməli, ünvanımız yerləşir 28 mayda 46 nömrəli məktəbin yanında. Qiymətlə bağlı, burada göstərilən qiymlər hamısı yeni olur.